Salam, əziz şagirdlər. Bugünkü dərsimizdə biz e, Dövlət İmtahan Mərkəzinin qiymətləndirmə qabşırıqları dərsliyə e, dərsliyəndən e, yeni mövzumuzun testlərinə başlayırıq. New Faces də mövzumuz və A variantını bu günlər biz sizinlə keçəcəyik. A variantının izahlarına baxacağıq uşaqlar. Ə, gəlin testlərimizə baxaq. Demək, ilk testimizdə burada Jack is ə, demək articles deyir bizdən. Ə, burada exchange sifətdir, amma ondan sonra da isim gəlibdir. Ə, demək, burada exchange sözü sait səslə başladığına görə biz ən qeyri-mən article-nə qoyacağıq həmçinin də ondan sonra gələn isim tək dədir və saylandı. Ona görə qarşısı yəni boş qalmamalıdır. Biz bura qeyməyin artikl qoyacağıq. Jack is an exchange student. He is from England. İngiltərədəki ümumiyyətcə keçmişiki ölkə, şəhər adlarının qarşısında qeyməyə, ümumiyyətcə artikl qoyulmur əbə-bələkliklə qarşısı bunun boş qalacaqdır. Düzgün cavab burada C variantıdır. 2-ci testimizdə you go to the park after classes. Düzgün variant seçməlik biz burada. E, sual cümləmizdir bizim. Hansı tubunu yaxda hansı köməkçi feili qoysaq e, uyğun olacaqdır burada? Are you olsa biz seçsək ki, are you tutaq ki, you-nun izi yox, arı götürürük. Təbii ki olmaz çünki going deyil burada godur. Yəni felimiz simple zamandadır. Simpledadırsa deməli biz bu köməkçi felindən istifadə edəcəyik. Do you go to the park after classes? Yəni yəni dərslərdən sonra sən parka gedirsənmi? 3-cü testimizdə Mr. Blake is a teacher. Mr. Jana Blake müəllimdir. Aha, Cənab Blake kişi adıdır. Üstəlik Mr var burada. Ona görə şiləri atırıq, he qoyacağıq. He is a tall man. O hündür boy adamdır. His hair is brown. Onun saçı qəhvəidir. His hair. Yəni düzgün cavab burda A variantıdır. 4-cü testimizdə my mother glasses. Mənim anam gözlük taxır wears olacaqdır burada çünki where ola bilməz I-da, you-da, we-də, they-dədir. Amma wears is he-də, she-də, it-dədir. Dedik present simple-ın zaman zərfi. Present simple zamanda olan feildir. Wearing present continuous-a, to wear-dəki təhlisizdir. Ümumiyyətcə B variantı burada düzgün cavabdır ə 5-ci də uşaq possessive case, yəni yiyəlik hal istəyir bizdən. Helen is in the gym now. Helen hal hazırda idman zalındadır. Burada isdir. David has got short hair. Məndəmişəm ki, got varsa apostrof verdən sonra deməli o hasdir. My brother's birthday is in May. Mənim qardaşımın doğum günü may ayındadır. Qardaşımın doğum günü. Deməli burada yiyəlik haldan söhbət gedir. C variantı düzgün cavabdır. Aha, 6-cıdan choose the correct variant. Bob uh dance but he swim. Burada pat var. Uh, Keçən səfərki dərsimizdən yadımızda qalıb ki, pat varsa cümlənin uh, hər iki tərəfindən birində inkar olmalıdır. Yəni bir tərəfi təsdiqçisi, digəri inkar olmalıdır. Deməli, um, A variantını çıxırıq, B variantını da çıxırıq çünki modal feldən sonra to işlənmir. Qaldıq C ilə D-də. C-də götürə bilmərik çünki hər iki tərəf inkardadır. N -n -n, olmaz. Amma D variantında baxın, görürsüz Bob can't dance. Bob rəqs edə bilmir. But he can swim. Amma o üzə bilər. Deməli burada düzgün cavab D variantıdır. Okay, 7-də 7-ci də the correct preposition, düzgün söz önünü seçəcəyik. Harry wants to go. Harry istəyir ki, getsin to, to the city center. Şəhərin mərkəzinə getsin istəyir mərkəzinə. Görürsüzmü? A, Ə, Y, Ə. Deməli T olacaqdı burada. Ona görə düzgün cavab C variantıdır. Make a sentence, cümlə qurun. Deməli, ə, cümləni qurur uşaqlar. I, mən 2-ci idi. I play, mən oynayıram tennis. Deməli 2 4 1 3 5. 2 4 1 3 5. I play tennis once a week. Cümləmiz budur. 9-cu da Susan's hair is. Susan'ın saçı. Sözləri tərcümə eləyək uşaqlar. Curly qıvrıq, qıvrım, buruq, tall hündür, hündür saç olurmu? Yox, xeyr. Blond sarışın, blondin, straight düz, düz saç, fair skin açıq dərilidir. Lazımsız sözlərimiz burda uşaqlar, talldır, bir də fair skin-dir. Amma saç necə ola bilər? Curly ola bilər a blond ola bilər, straight ola bilər. Okay? 1 3 4. Və sonuncu testimizdə, 10-cu testimizdə match the questions to the answers. Uh, suallara görə cavabları tapmalıyıq. What is your favorite season? Sən sevimli fəslin hansıdır? Hansıdır? Burada hansı uyğun gələ bilər? D variantı 1-ə D yazaraq İkincidə when you have PE. PE buradan uh, physical educationdır. Yəni bədən tərbiyəsi dərsi. İkincidə deyir when do you have? Konkret vaxtı soruşur. How often demir. Ona görə on Wednesdays biz deyirik, vaxt deyirik. Vaxtı soruşur, vaxt deyirik. İkidə adı. How often do you have IT? IT information technologies. Deyəni informatika fənnidir. Üçüncüdə how often dediyinə görə neçə dəfə Burda da dəfə sözü times-landır. Three times a week. Həftədə 3 dəfə. Deməli, tapdıq ki, birinci də D bəndidir, ikincidə deməli when A bəndidir, ikincidə, üçüncüdə də ki C variantı uyğundur. Yəni C variantıdır. Belə, bu günkü dərsimiz də bu günlük bu qədər uşaqlar. Növbəti yeni dərsimizdə təkrar görüşərik. Sağ olun.